Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Bəh, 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 bəh. Üzdəki mimikaya bax, Pas TV. Ən əsərliklə deyim ki, Mübariz TV artıq qaytdı. Lider TV. Petcingə odun qoyduq. Bu yaxınlarda qarşı bir 5-10 günün içində Mübariz TV-də bir neçə videolar paylaşacağam. Köhnə videoların hamısını bağlamışıq. Bərpa edəcəm və sair və ələ xır və lider tv nöz şahit eləmişdi. Orda kim idi? Kim sifariş vermişdi? Leyla, arzı, oy oy oy. Sizin eyni yecəm. Bu öz yerində. İndisə bu Cavid Qurbanov. Ay Cavid Qurbanov. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov. Sən mənim heç yadımdan çıxarsan. Çıxmazsan. Bu dünyada olmasa da o biri dünyada sənin ağzına <coughs> yəni qapaq soxacağam. Bu dünyada eləyə bilməsəm də Rahat olcuq. Amma çalışacağam bu dünyada. Ağzına qapaq çoxum. Rahat danışmırsan, səsin gəlməsin. Hə, Vəsilə? Ay Vəsilə. Cavid Qurban, Vəsiləni tanıyırsan, tanıyırsan. Bu Dərinəgüldə voleybol kompleksin var, ey sənin. Bir sən də kimləri dolandıraraq, nağılaraq nə edəyərik? İnsanların başına nə oynataraq? getdin orda voleybol kompleksi açdın. Cavid Qurbanov voleybol kompleksinin otelinin dalında təxminən ora düşürdə, yanlar, arxasında düşür. Orda bir restoran var idi, Attilla kafe, Attilla restoran. Oranı oğlun niyə fayş xana elədim? Və park düzəldirdin İlham Əliyevin göstərişi ilə, sərəncamı ilə. Hə? Bəs orada neçə hektar, 2 hektar təxminən biraz da çox yer almışdın bu oranda park eləyəsən? Niyin isa Nəfay Şəxanı elirsən? Voleybol Federasiyasında bir val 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 valida var da, Vəsilə, Vəsilə, Vəsilə Abdunova. Hə? Vəsilə, kimdir o? Nətər olur bu Vəsilə? Cavad Qurbanov 3 il bundan qabaq Əhməddidə, hə də kənd Əhməddidə, Əhməddidə kirayə qalırdı. Bu gün Şüvalanda 3 milyonluq bağı var. 3-4 ildə 2016-cı söhbət edilib. 4 il. 4 il bundan qabaq kirədə qalan bir fayışə bu gün Şüvalanda 3 milyona evi var. Şəhərdə neçə yerdə evi var. Altında AA nömrəli şoferi var. Cavid Qurbanov, topaz onun adına, voleybolun maliyyəsi ilə nə, nəyi, nəyi, nə, bu xalteriyası onun adına. Xeyrə ola. Hə oğraş. Hə? Sual verirəm sənə Cavid Qurbanov. Bə arvadını çox sevirdin, hə, öldürdüyün arvadını. Allah ona qəni-qəni rəhmət eləsin, Zəngilanlı xanıma. Bə onu çox sevirdin, xırdalanda evi düz qəbirsanlığın üstünə qabağına tikmisən, arvadına baxıb ağlayırmışsan, viski vırıb məxliyırmışsan. Bilirsən, səni kimi fahişə yoxdur, oğraş. Sən xırdalanda həyat yoldaşının özün öldürdüyün amma rəhmətlikdir. Rəhmətlik həyat yoldaşının qəbrinə baxan villan var, e, əslənə aparıb ordazad eləyirsən. Sən bax bu oğraçsan. Sən bu şərəfsizsən, sən bu vicdansızsən. Sən per qalmadı, petux qalmadı, bayram qalmadı, tolik qalmadı. Sənin toliklərin şəkillərin var, e, onları verəcəm mən əfirə. Toliklə Cavid Qurban, Həsən Bayram Nurlu ilə zaten kasetim var. Və başqa 16-10 neçə yaşlı Delfin Otel, Ziyanın Otelində videolarım da var. Hamsını verəcəm. Hamsını verəcəm efirə. Mən bir ara Mübariz TV-də başlatmışdım. Oğraş köpək şahı, gördünüz, hər şey çeydi. Vurdunuz, şikayət elədiniz, kanalı bağlatdınız. İndi amma bağlama olmayacaq. Çünki artıq 2 dənə 75 bin, bir 75.160 neçə minlik əlimdə kanalı var. Maşallah, partladıram. İndi bax sizə belə partladacam. Və arvadını çox sevirdi. Mən belə Mətanət xanımı idi adı. Zəngilanlı. Allah qəni qəni rəhmət eləsin. Çox gözəl qadını idi. Onu getdin öldürtdün bilərəkdən 5 nömrəli xəstəxanada, bilərəkdən onun başına oyun aşdırın, iynə vurdırdırtdın, rakleltirdin, öldürtdüncə gedib Mehriban bibisi qızını alsan, həcət Qurbanov. Hə? Cəpu, nə idi bu qızın adı bu burdakı Avstriyada da. Leyla Mahmudova idi, nə idi? Dedin gedib onu alasan. Həncəbət Qurbanov. Hə, sən nə qədər şərəfsizsən? Bə indi bu Vəsilədir, Abdinovadır, nə bilim nə ovadır. Bu fayşə necə olur 4 il bununla qabaq ikilədə qalırdı? Bu gün Şüvalanda və şəhərin bir neçə yerində ev var. Topaca rəhbərlik eləyir. Voleybol kompleksinin maliyyə, buxalteriya, nəmlə departamenti hamısı əlindədir. Altında nənənənənənə maşınlar var. AA AP-nə PA PO bu 55.000 cürcü nömrəylə. Həcəbət Qurbanov. Yoxdu da bu dövlətin, qardaş, bu dövlətin yərisi yoxdu olsaydı bu oğraş kimi lər də belə tutardılar bu Cavid Qurbanov kimi lərini. Sən peçiqodun qoyacam Cavit Qurbanov. Vəslə ilə ki sən qulaq as mənə. O rəhmətlik həyat yoldaşının qəbrstanlığının yanında tikdiyin xırdalandakı o ev var, ey, üç qəbrstanlığa baxır. Orda ki Vəsləni aparıb orada onunla sevişi və həmişib nə ağlına gəlirsən? Oğraş, e, ağzını soxursan o Vəslənin 100% haralarınısa. Tüpürüm sənin mənəviyyatına. Sənə küçü deyənin üzünə lənət. Səni kiçik hesab eləyənin üzünə lənət. Ən pis sözləri söyləyirəm. Həma söymək istəmirəm də YouTube-dan bildizlemən nə deyirəm mən neviyatsız, şərəfsiz, bi qeyrət özünü kälbəcər hesab eləyir. Bir qohumu deputat, bir hə, dünənin götü poxlu gənəsini qoyumsan deputat. Nə qan nə o? Sənə günamıram, mə e? ölkənin başçısı qayfdadır, ayıl mürəiləsa sənin peçinodun qoyar, amma özü yoxdur. Özünün peçinodun qoyurlar ölkənin başçısı. Ölkənin başçısı olsa baxar ki, ayub hə, ona belə. Bu İcra başçısı qohumudur, deputat qohumudur, Kəlbəcərdən söhbət gedir. Bütün Kəlbəcərin məhkəməsi, mülkəməsi, nəmnəyi, hə Kəlbəcər var, hə Kəlbəcər var, götürüb ora deputat qoyursuz. Kəlbəcər var, götürüb ora icra başçısı qoyursuz. Kəlbəcər var, götürüb ora nə bilin polis rəisi qoyursuz, prokuror qoyursuz. Hamısı da Cavit Qurbanovun qonmaqrabalardır. Kimə nə təhr deyir, onu da elə eləyir, haqsız, vicdansız. 55 min dənə dəmir yolun işçiləri maaşsız, pulsuz qalır. 280 manata cəmi ata dəmir yolunun işçilərinə maaş versən 280 manat, amma 280 min dollara vəsilənin bir dənə zəngindən brilyant qarşılı komplekt alırsan, mənəviatsız, şərəfsiz budur. İlam Əliyev də deyir, Hanı vaqonlar 100 milyonlar, qaneşnə olmayacaq, vəsilənin vəsailərinin altında ad da. Çünki elə Cavidin özü onun altında uzanıbdı. Sənin boynu yerə salım, səni buraxmayacam. Hər gün sənə bir video söz verirəm. Hər gün sənə bir video Cavid Qurbanov. Bax belə peçinqodun qoyacam. Hər gün səni pazlayacam şərəfsiz bir qeyrət. Nənəsi erməni, qəmbər, yox bir şeyimin başı.